Operator Nicat Abbasoğlu'nun kanalına abunə olaraq ən yeni videoları izləyə bilərsiniz. Abunə olmağı unutmayın. Ən yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Ay uçan quşlar, siz qanat çalın. Yar gələn yoldan bir xəbər alın. Gəl yarın gəlin. Operator Nicat Abbasoğlu'nun kanalına abunə olaraq ən yeni videoları izləyə bilərsiniz. Abunə olmağı unutmayın. Ən yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Bağışlayın bizim